Salamlar. Orta məktəb şagirdləri üçün təşkil etdiyimiz sürətli kimya kursunun növbəti video çarxı ilə qarşınızdayıq. Bugün danışacağımız mövzu oksidləşmə dərəcəsidir. Mövzu üzrə nəzərdən keçirməli olduğumuz alt başlıqlar elementlərin valentlik imkanları, oksidləşmə və reduksiya, oksidləşmə dərəcəsi, oksidləşmə reduksiya şkalası, yalnız oksidləşdirici və yalnız reduksiya edicilər, bəzi qaydalar, bu qaydalar oksidləşmə reduksiya reaksiyalarında dərəcələrin müəyyənləşdirilməsi üçündür ki, növbəti video çarxlar həmin reaksiyalar haqqında olacaq. Çoxatomlu molekul daxilində oksidləşmə dərəcəsinin təyini, mürəkkəb ion daxilində oksidləşmə dərəcəsinin təyini, oksidləşmə dərəcəsi və valentlik, quruluş formulu üzərindən oksidləşmə dərəcəsinin təyini kimi alt başlıqları nəzərdən keçirəcək. İlk öncə elementlərin valentlik imkanları haqqında danışaraq başlayaq. Biz atom quruluşunu öyrənərkən dedik ki, element atomları həyəcanlana bilir, əgər xarici belə deyək, yarım səviyyə mövcuddursa, xarici səviyyənin yarım səviyyələri varsa, bu zaman cüt olan elektronlar bir-bir təklənir və element valentlik imkanlarını artıra bilir. Burada fikir verirsiniz, xlor atomu bir tək elektron saxladığı üçün öncə bir valentlik idi, sonra artırdı valentliyini 3-ə və sonra 5-ə və sonra 7-yə. Biz orada qeyd etdik ki, valentlik tək rəqəmlə başlayırsa, tək rəqəmlə də davam edir, cüt rəqəmlə başlayırsa, cüt artaraq da davam edir. Bir də burada bir şey də qeyd etmişdik, dedik ki, elementin xarici elektron təbəqəsində yerləşən elektronların sayı onun valent elektronlardır, bəzi istisnalarımız da vardı. Burada gördüyünüz kimi valent təbəqənin, daha doğrusu ümumi elektron formulu təsvir olunub və valent təbəqənin quruluşu kvant xanalarında göstərilib. Burada qeyd etməli olduğumuz 3 vacib məqam var. Yəni elementlərin valentlik imkanları ilə bağlıdır bunlar. Nə zaman elementin valentlik imkanını artıra bilərsiniz? Birinci, valent təbəqədə yetərli sayda elektronunuz olmalıdır. Bu birinci şərtdir. Misal üçün, bura fikir verək, xlor misalında valent təbəqədəki elektronların cəm sayı 7 idi. Ona görə də biz xlordan 8 valentlik gözləmədik. Çünki elə xarici təbəqədə olan elektronların cəmi 7-dir. Valentlikdə 7-dən çox ola bilməz. 2. Bu elektronları keçirmək üçün boş orbital olmalıdır. Gəlin indi bura baxaq. Əgər bu d orbital burada olmasaydı, biz bu P-dəki elektronları harasa keçirib valentlik imkanı artıra bilirdikmi? Xeyr. Ona görə də ikinci əsas şərtimiz həmin elektronları paylaya bilmək üçün səviyyə daxilində əlavə yarım səviyyənin mövcud olmasıdır. Üçüncü, donor-akseptor, səhvə görə üzr istəyirəm, donor-akseptor rabitə yarada biləcək elektron cütləri olmalıdır burada. Donor-akseptor rabitə yarada biləcək elektron cütü varsa, həmin donor-akseptor rabitə hesabına element bir əlavə valentlik daha göstərə bilir. Və bu donor-akseptor rabitənin şərtidir ki, bu rabitələr yaranarkən donor atom valentliyi bir vahid artır, oksidləşmə dərəcəsi isə değişmir. Bunu da qeyd edək. İndi isə gəlin, oksidləşmə və reduksiya prosesləri ilə tanış olaq. Çox zaman bunları bir-biri ilə qarışdırırıq, ona görə çox diqqətli olmağınızı istəyirəm. Prosesdən əvvəl, fikir verin bura, atomunun 2 elektronu var idi. Prosesin adı oksidləşmədir. Fikir verirsiniz, oksidləşmə zamanı atomu elektronlarını itirir. Fikir verirsiniz, atomunun artıq elektronu yoxdur. B atomunun prosesdən əvvəl elektronu yox idi. B atomu bu prosesdə reduksiya olundu, aşağı reduksiya sözü yazılıb, fikir verirsinizsə elektron qəbul edilir, yazır. Reduksiya olunur və nəticədə B-nin artıq 2 elektronu var. Və bu 2 proses qarşıqlı gedir. Bu 2 elektron bura hardan gəldi? A-dan gəldi. Deməli, A oksidləşdi, oksidləşən zaman həmin elektronlarını B-yə verdi. A oksidləşdi, B isə reduksiya olundu, yəni elektron qəbul etdi. Kimdən qəbul etdi? A-dan qəbul etdi. Və onun qəbul etdiyi elektronların sayı A-nın itirdiyi elektronların sayına bərabər olur. Bu da oksidləşmə və reduksiya prosesləridir. Bunu nəzərdən keçirəndən sonra bunun üzərində danışa bilərik. Oksidləşmə və reduksiya prosesləri. Bizim ümumiyyətlə reaksiyalarda ən çox qarşımıza çıxan budur. Atomlar neytral haldan və ya bir oksidləşmə dərəcəsindən başqa bir oksidləşmə dərəcəsinə keçə bilirlər. Fikir verin, reaksiyadan əvvəl A və B-nin yükləri sıfırdır. Yəni, bu o deməkdir ki, nə A atomu, nə də B atomu elektron qəbul etməyib və əlavə
elektron verməyib ki, məsələ. Proses zamanı, oxun üzərində fikir verin, A atomu, B atomunu elektron verir. Özdə bir elektron buna fikir veririksə, gördünüzsə, burada proses bitəndən sonra A atomunun elektronlarının sayı azaldı, 0 yükü artıq müsbət yüklə əvəz olunub, B atomunun isə elektronların sayı artdı, çünki o A-dan elektron qəbul etdi. Bura bir də baxırıq və onun elektronları artıq protonların sayından çoxdur və ona görə də o mənfi yüklüdür. Bura fikir verin, oxlarla göstərilib, A atomu loss of electron, yəni elektronu itirir, oxidation, bu prosesin adı oksidləşmədir, müsbət yükləndi, B atomu isə gain of electron, elektronlar qəbul edilir və burada reduction, yəni reduksiya prosesi baş verir və nəticədə o da mənfi yüklənir. İndi burada bir də nəzərdən keçirək. Oksidləşən kimdir? A-dır. Niyə? Çünki elektron itirdi. Reduksiya olunan kimdir? B-dir. Niyə? Çünki elektron qəbul etdi. İndi burada bir də oksidləşdirici, reduksiya edici var. Bununla indi başınızı yormuram. Oksidləşmə reduksiya reaksiyalarında onları da nəzərdən keçirərik. Bugünlük bunları bilmək yetərlidir. Və burada bir real misal üzərində natriumla xlor reaksiya daxil olurlar. İkisinin də yükləri sıfırdır reaksiyadan əvvəl. Natrium elektron itirir, artıq müsbət yüklüdür. Xlor elektron qəbul edir və artıq xlor mənfi yüklüdür. Xlorun itirdiyi, natriumun itirdiyi elektronların hamısı xlordadır. Və burada elektron itirən atomun itirdiyi elektronların sayı qədər digər atom elektron qəbul edir. İndi isə danışmalıyıq oksidləşmə dərəcəsindən. Axı, oksidləşmə dərəcəsi nədir? Oksidləşmə dərəcəsi əslində rabitə yaradan atomun, rabitədə iştirak edən atomun başqa atoma keçən və ya ona tərəf sürüşən elektronlardır. Burada biz tam elektron keçidindən danışa bilmirik, sadəcə müqayisə edirik hansı elementin elektromənfiliyi digərindən çoxdursa, nəzərə alırıq ki, valent elektronları ona tərəf keçdi. Buna görə də biz birinci valent elektronlarını yada salmalıyıq. Dedik ki, az öncəki videoda, dedik hər bir xətt bir elektron cütünü təmsil edir. Yəni, burada 2 xətt varsa, burada 4 elektron var. Bir xətt varsa, 2 elektron var. Təsəvvür edin ki, bura baxırıq. Bura baxdığımız zaman, bu 2 elektronun biri onsuz da oksigenin öz elektronudur. Digəri isə hidrogenin elektronudur. Bu arada hidrogen elektronunu itirdiyi üçün, oksigen də həmin elektronu qəbul etdiyi üçün, hidrogen itirdiyi elektron sayı qədər müsbət, yəni müsbət 1 yüklənib, oksigen isə qəbul etdiyi elektronun sayı qədər mənfi yüklənib. Burada oksigen mənfi 2-dir. Niyə? Çünki bir elektronu hidrogendən qəbul edir, birini də bu tərəfdən fosfordan qəbul edir. Bəs yaxşı, soruşa bilərsiniz ki, nə zaman qəbul edirlər və nə zaman itirirlər? Bu aşağıdakı sıraya uyğun olaraq. Burada silisium, bor, hidrogen, fosfor, karbon, kükürt, yod, azot, xlor, oksigen, flor deyə bir sıra var. Bu sırada hər bir element özündən zəif elementin elektronunu qəbul edir. Təbii ki, öz valentliyi qədər. Baxın, silisium bora elektron verir. Bor silisiumdan 3 elektron qəbul edə bilir maksimum, çünki borun valentliyi 3-dür. Hidrogen bordan və silisiumdan 1 elektron ala bilir, çünki valentliyi 1-dir. Fosfor öz növbəsində hidrogenə elektron alır və bu şəkildə bu sıra davam edir. Heç kimə elektron verməyən flordur, fikir versinizsə. Flor bir valentli, sabit bir valentli olduğu üçün reaksiyaya girdiyi istənilən bir elementdən bir elektron alacaq. Bu da bir qayda. Və bu sxemi nəzərdən keçiririk. Oksidləşmə dərəcəsi deməli hər bir xətt üzərində itirilən və qəbul edilən elektronların sayı ilə təyin olunur. Oksigenə baxırıq, niyə mənfi 2-dir? Çünki fosforla birləşib, sıraya gəlirəm, fosfor buradadır, oksigen buradadır. Fosfor elektronu itirəcək, oksigen qəbul edəcək, qəbul edən mənfi yüklənib, itirən müsbət, valentlikləri qədər fosfor 5 müsbət, çünki valentliyi 5-dir, oksigen isə mənfi 2, 2 valentli olduğu üçün. Bu şəkildə bu da oksidləşmə dərəcəsi anlayışı, biz onu artıq vermiş olduq. Bu da başqa bir turşudur, bu fosforun bir turşusudur, bu da başqa bir turşusudur. Bunun üzərində tək-tək videonu saxlayıb nəzərdən keçirə bilərsiniz. Baxın, hər bir xətt üzərində 2 elektron var, bunun biri atomun özünündür, digər isə qonşunundur. Yəni, gücü olan, zəif olan həmin elektronunu cəzb edir özünə. İstəyirsiniz, burada bunu da verək, sonra keçək. Baxın, bura fikir verin, bu oksigenin vəziyyətinə baxaq. Deyirik ki, bu oksigen bu hidrogenindən bir elektron qəbul etdi, mənfi 1.
Birini də fosfordan qəbul etdi. Olmalıdır neçə? Mənfi 2. Qələm buradadır, yaza da bilərik, amma artıq yazmıram. Hidrogen, burada nə yazıblar hidrogenə? Mənfi 1 yazıblar. Bəli, baxın, bu internetdən götürdüyümüz məlumatların da belə problemi olur. Burada hidrogen səhv yazılıb, bu mənfi 1 deyil. Əslində, bu da yenə müsbət 1-dir. Bunu aydınlaşdıra bilərik asanlıqla, çünki fosfor buradadır, hidrogen buradadır. Hidrogen fosfordan zəifdir və elektron fosfora doğru yerini dəyişməlidir. Bu qədər sadə. İrəli. Sonra oksidləşmə reduksiya şkalası deyə bir şkala var. Bu şkala nədir? Müsbət 7-dən mənfi 7-yə doğru dəyişən bir şkaladır. Oksidləşmə reduksiya şkalası deyirik buna. Niyə? Çünki oksidləşmə dərəcəsinin dəyişməsini göstərir. Müsbətə doğru getdikcə elementin oksidləşməsi halı baş verir. Baxın, mənfi 4-dən müsbət 4-ə doğru dəyişdisə, oksidləşdi. Ya da mənfi 1-dən müsbət 1-ə doğru dəyişdisə, yenə də oksidləşdi. 0-dan müsbətə doğru oksidləşdi. Mənfi 4-dən mənfi 3-ə oksidləşdi. Ümumiyyətlə, müsbətə doğru baş verən bütün dəyişilmələr oksidləşmələrdir. Və indi elektron itirilmə və qəbul edilmə saylarını da buradan tapa bilərsiniz. Bu, bizə növbəti video çarxlarda çox lazım olacaq. Məsələn, təsəvvür edin ki, element mənfi 2-dən müsbət 2-yə gedir. Mənfi 2-dən sayırsız 1 addım, 2 addım, 3 addım, 4 addım. Deməli, 4 elektron bu atom itirməlidir ki, mənfi 2-dən getsin, müsbət 2-yə çatsın. Bu da bu şəkildə oksidləşmə reduksiya şkalasıdır. Yəni, burada maraqlı bir tablo var, cədvəl var. Bu cədvəlin içərisində biz azot birləşmələrini və azot birləşmələrində azotun oksidləşmə dərəcələrini görə bilirik. Burada fikir verirsinizsə, azotun oksidləşmə dərəcələri mənfi 3, mənfi 2, 0, müsbət 1, müsbət 2, müsbət 3 və müsbət 5-dir. Necə olduğunu təyin etmə qaydasını indi nəzərdən keçirəcəyik. Lakin, mənim burada qeyd etmək istədiyim başqadır. Baxın. Elementin oksidləşmə dərəcələri müəyyən bir intervalda dəyişə bilər. Burada nəzərə almalı olduğumuz bir məqam var. O məqam ondan ibarətdir ki, bax, bu mənfi oksidləşmə dərəcəsi göstərdiyi halda elementin yanındakı element özündən zəif olmalıdır. Baxın, azotun yanında hidrogen var. Az öncəki sırada görürsünüzsə, həmin hidrogen azotdan daha zəif idi. Elementin müsbət oksidləşmə dərəcəsi göstərdiyi yerdə yanındakı element atomları özündən daha qüvvətli olmalıdır. Məsələn, bu da nitrat turşusu misalında baş verir. Bunu da birə nəzərdən keçirdik. Yalnız oksidləşdiricilər və yalnız reduksiya edicilər. Baxın, burada deyir ki, hər hansı bir element özünün maksimum oksidləşmə dərəcəsində yalnız oksidləşdirici, minimum oksidləşmə dərəcəsində isə yalnız reduksiya edici olur. Bu nə deməkdir? Bunu belə aydınlaşdıraq. Təsəvvür edək ki, kükürd H2S-də hidrogenlərdən 2 elektron qəbul edir və mənfi 2 oksidləşmə dərəcəsi göstərir. Bu belə. Bura gəlirik. Sulfat turşusunda H2SO4-də ya da SF6 daha rahatdır. SF6-da 6 flora 6 elektron verir və nəticədə nə göstərir? Müsbət 6 oksidləşmə dərəcəsi göstərir. Kükürdün xarici elektron təbəqəsinə baxsanız, görərsiniz ki, orada cəmi 6 elektron var. Əgər kükürd 6 elektronunun hamısını kiməsə təqdim edibsə, siz ondan 7-ci elektron istəyə bilməzsiniz. Tam tərsinə, kükürd istəyəcək ki, xarici elektron təbəqəsini tamamlasın. Çünki artıq burada kükürdün əlində olan bütün elektronları almışsınız. Ona görə də element əgər maksimum oksidləşmə dərəcəsindədirsə, artıq elektron verməz, elektron alar. Əgər minimum oksidləşmə dərəcəsindədirsə, yəni o kimdənsə elektron alıbsa, təbəqəsində artıq elektron varsa, bu zamanda o elektron verməyə meyillidir, almağa yox. Ona görə də o bir söz var, deyir, mərdi qova-qova namərd eləməzlər. İndi elementi də oksidləşdirici eləməzlər. Yəni, fikir verin, burada element oksidləşə-oksidləşə oksidləşdirici qabiliyyəti artır və buna da mən deyirəm ki, oksidləşə-oksidləşə oksidləşdirici olur. Yəni, bu şəkildə belə bir yanıltmac qura bilərsiniz. Burada da bir də nitrat turşusunun misalı var. Yəni, az öncə bunu nəzərdən keçirdik. Baxın, bu oksidləşmə prosesidir. Burada görürsünüz, elektron, belə deyək də, oksidləşmə dərəcəsi müsbətə doğru dəyişir. Prosesin adı oksidləşmə prosesidir. Burada isə oksidləşmə dərəcəsi mənfiyə doğru dəyişdiyi üçün prosesin adı reduksiya prosesidir. Deməli, nitrat turşusu azotun tam oksidləşmə məhsuludur. Çünki dərəcəsi maksimumdur. Müsbət 5. Amoniak isə azotun tam reduksiya məhsuludur, çünki
Burada tam reduksiya olunub və dərəcə olub mənfi 3. Eyni şəkildə kükürd üçün H2S onun tam reduksiya məhsuldur. Sulfat turşusu ya da SF6 kimi birləşmələr isə onun tam oksidləşmə məhsuludur. Bu slayt düşünürəm ki, aydın oldu. Burada bəzi vacib qaydalar var. Bu qaydaları əzbər bilməyiniz həm burada, həm də oksidləşmə reduksiya reaksiyalarının əmsallaşdırılmasında sizə vacib olacaq. Oxuyarıq bunları bir-bir yavaş-yavaş. Biatomlu ionun oksidləşmə dərəcəsi ionun yükünə bərabərdir. Məsələn, kalium müsbət ionunun oksidləşmə dərəcəsi müsbət 1-dir. Xlor mənfi ionunun oksidləşmə dərəcəsi isə mənfi 1-dir. Burada xlorun başındakı mənfi düşməyib. Bunu da yeri gəlmişkən qeyd edək. Birləşmələrdə hidrogenin oksidləşmə dərəcəsi müsbət 1. Amma hidridlərdə və silanda, yəni silisiumun hidrogenli birləşməsində isə mənfi 1-ə bərabərdir. Bu niyə belədir? Çox sadə, çünki hidrogen metallardan elektron alır, belə deyək. Ona görə də orada mənfi 1 olur. Silisium da ondan zəifdir, ondan da elektron alır. Orada da yenə mənfi 1 olur. Qalan bütün elementlər hidrogenin elektronunu alır, ona görə də hər yerdə müsbət 1 olur. Flor. Oksidləşmə dərəcəsi bütün birləşmələrdə mənfi 1-dir. Yəni, flor heç kimə elektron vermir, həmişə 1 elektronunu alır. Ona görə də yükə həmişə mənfi 1 olur. Qələm metallar qrup nömrəsinə uyğun olaraq müsbət 1, qələvi torpaq metallar qrup nömrəsinə uyğun olaraq müsbət 2 oksidləşmə dərəcəsi göstərirlər. Oksigen, deməli, peroksidlərdə, daha doğrusu mənfi 2 adətən göstərir, yəni adətən göstərdiyi dərəcə odur. Peroksidlərdə, yəni H2O2, bariumO2 tipli birləşmələrdə, peroksid nədir bunu biz sonra nəzərdən keçirəcəyik. Bu birləşmələrdə mənfi 1 olur, OF2 birləşməsində müsbət 2, O2 flor 2-də isə müsbət 1 dərəcəsi göstərir. Bəsit maddələrdə atomların oksidləşmə dərəcəsi 0-dır. Yəni, bir elementin yanında əgər başqa bir element yoxdursa, elektron alışverişi baş verməyibsə və ya özü ilə birləşibsə, misal üçün N2, xlor 2, P4, S8, bu zaman oksidləşmə dərəcəsi 0 olur. Birləşmələrdə atomların oksidləşmə dərəcələrinin cəbri cəmi 0-a, mürəkkəb ionda isə ionun yükünə bərabərdir. Bunun haqqında isə gəlin daha ətraflı danışaq. Məsələn, bu bir birləşmədir. Bu birləşmədə az öncəki qaydalardan bilirik ki, kalium qələm metaldır, dərəcəsi müsbət 1 olmalıdır oksidləşmə dərəcəsi. Oksigen həmin o istisna hallardan biri olmadığı üçün, yəni istisna halları gördünüz orada, dərəcəsi mənfi 2 olmalıdır və molekulun özü neytral olduğu üçün molekulun öz yükü 0 olmalıdır, axırda yazmışıq və başlayırıq. 2 dənə kalium var, kalium atomlarının sayı 2-dir, vurulsun onların yükü müsbət 1, üstə gəl 2 dənə xrom atomu var. Xromun bu dəqiqə burada olan dərəcəsini bilmirik, onu axtarırıq, x-dir, x-ə vururuq. Üstə gəl 7 dənə oksigen var, hərəsi mənfi 2-dir və bütün bu ifadənin cəmi olmalıdır 0. Çünki molekul yüklü ola bilməz, molekul olmalıdır neytral. Və bu hesablama nəticəsində də x-in qiymətini gəlib 6 alırıq. Mürəkkəb ion daxilində oksidləşmə dərəcəsini necə təyin edirik? Eyni qayda ilədir, sadəcə mürəkkəb ion daxilində cəm bərabər olur ionun yükünə. Baxın, bir dənə öncəki saydığımıza qayıdaq. Burada molekul neytral olduğu üçün ümumi yükü bərabər etdiyi 0-a, yəni yük olmamalıdır molekulda. Burada isə tam tərsində ümumi yük olmalıdır, fikir verin. X manqanın oksidləşmə dərəcəsidir, 4 dənə oksigen var, 4 vurulsun mənfi 2, bərabərdir. Bax, bu başında yazılan mənfi var, o mənfi 1-i təmsil edir. Ona görə də bütün bu yüklərin cəmi olmalıdır, mənfi 1. Və nəhayət, buradan da X-in qiyməti üçün müsbət 7 çıxarmış oluruq. İndi isə mən artıq qələmi götürmək niyyətindəyəm, çünki bir neçə vacib məqam izah edəcəm. Qələmi götürdük. Neyi izah eləmək istəyirəm? Oksidləşmə dərəcəsi və valentlik anlayışlar, yəni bunların fərqini. Gəlin burada hər iki molekulda oksidləşmə dərəcələrini tapıb üstə qeyd eləyək, valentlikləri də tapaq, onları da birləşmələrin altında qeyd eləyək. Baxaq burada, azot-azot. İki azotdan hər hansı biri digərinə elektron veribmi? Xeyr. Deməli, bu azotun dərəcəsi 0, bu azotun da oksidləşmə dərəcəsi 0. Bura baxırıq. Azot hidrogen hansı zəifdir? Hidrogen zəifdir. Hidrogen itirir elektron, olur müsbət 1.
Bütün hidrogenlər eyni qayda ilə müsbət 1 olur. Bu da müsbət 1. Yox, burada xat çəkdim lab. Bu da oldu müsbət 1. Azot isə bu 3 elektronu qəbul etdiyi üçün olur mənfi 3. Fikir verdikmi? İndi valentliklərə baxaq. Azot 3 rabitə yaradır. Ona görə də onun valentliyi yarada bildiyi rabitələrin sayına uyğun olaraq 3-dür. Fikir veririk. Burada da yenə azota 3 xətt birləşib və deməli 3 valentlidir. 3 rabitə yaratmışdı. Burada hidrogen 1 rabitə yaratdı. 1 xətt. 1 valentli oldu. Yenə 1 valentli. Burada gəldik. 1 valentli. Azot isə hidrogenlərlə 3 rabitə yaratdığı üçün valentli oldu. Altına yazaq yenə. Valentli oldu 3. Qeyd etməli olduğum nədir? Azotun oksidləşmə dərəcəsi dəyişdi. Baxın, orada müsbət 3 idi. Burada isə 0 idi. Fikir verirsinizmi? Amma valentliyi, fikir verirsinizsə, burada eyni nəyinədir? Qaldı. Fikir verdinizmi? Qeyd etmək istədiyim elə buydu. Yəni, oksidləşmə dərəcəsi və valentli anlayışlarına fikir verin. Bu anlayışlar yetərincə fərqlidirlər. Yəni, elektron alış-verişi ilə bağlı olan məqam oksidləşmə dərəcəsinin işidir. O müəyyən eləyir. Lakin, ümumiyyətlə, kovalent rabitənin yaranması məsələsinə isə deməli, valentlik baxır. Elə bu səbəbləndir ki, qayıdıb donor-akseptor rabitəyə bir də baxarsınız. Orada dedik ki, donor atomun valentliyi artdı. Çünki yeni bir rabitə yaradırdı və valentliyi artdı. Bir vahid irəli getdi. Amma kimdənsə elektron qəbul etmədiyi üçün, yəni qarşısındakı hidrogen boş orbitalından gəlmişdi ora, heç kimdən elektron qəbul etmədiyi üçün oksidləşmə dərəcəsində bir dəyişiklik olmadı. Yəni elektron qəbul etmədiyi üçün oksidləşmə dərəcəsi də mənfiyə doğru dəyişmədi. Bu şəkildə bunu da nəzərdən keçirdik və düşünürəm ki, aydın oldu. Mən mışqanı tapım, next deyək. Burada deyirik ki, quruluş formulu üzərində oksidləşmə dərəcəsinin təyini. Gəlin, baxaq, görək quruluş formulu üzərində oksidləşmə dərəcəsini necə təyin edirik. Bu, ən çox üzvi birləşmələrdə qarşımıza çıxır. Əslində, bunu az öncə nəzərdən keçirdik. Analoji olaraq bir baxaq burada da. Fikir verin, burada hidrogenlər bir elektron itiriblər, hamısı müsbət 1-dirlər. Karbon həmin elektronları qəbul edib və karbon oksidləşmə dərəcəsi mənfi 3-dür. Burada hidrogenlər 2 elektron, deməli, itirirlər. Hərəsi 1 elektron, hərəsinin yükü müsbət 1 olur. Və bu karbon niyə mənfi 1 olur? Bunu aydınlaşdıraq. Deməli, bu hidrogenlər bu karbona 2 elektron verdilər. Bu karbon olmalı idi mənfi 2. Amma bu karbonun böyründə oksigen var. Və oksigen karbondan 1 elektron alır. İkisini qəbul edir, birini itirir və nəticədə biri onun özündə qalır, olur yükü mənfi 1. Oksigen heç kimi elektron vermir qonşularından, fikir verirsinizsə, burada karbondan da alır, oksigendən də alır, dərəcə olur mənfi 2. Bu hidrogen də yəni adəti gərəyincə, adətinə sadiq alaraq yenə də elektronunu itirir və olur müsbət 1. Burada da yenə eyni bir, bənzər bir sxem var, bunu özümüz nəzərdən keçirə bilərik. Və mən bura keçmək istəyirəm. Baxın, formul dəyişir. Fikir verirsinizmi? Formul dəyişir. Və yüklərə fikir verin. Baxın, karbonun yükünə burada, mənfi 3 burada yazırıq. Keçiririk, üstündə yazırıq mənfi 3-ü. Fikir verirsinizmi? Bu şəkildə. Bu da üzü birləşmələrdə əslində üstə yazılan dərəcənin nə demək olduğunu başa düşmək üçün bir misaldır. Yəni, necə olur o üstəki yüklər, necə formalaşır çıxır, bunu başa düşmək üçün bir misaldır. Bu şəkildə verilib, yəni bu erin başındakı sıfır, yəni tam olaraq erin nə olduğunu bilmədiyim üçün bunu deyə bilməyəcəm. Belə, irəli. Növbəti burada bir şey qeyd eləmək istəyirəm. Baxın, biz üzü birləşmələrdə 11-lər yəqin ki, bu videoya baxırlar, bəlkə də baxmırlar. Biz orada qeyd eləyirdik ki, deməli, üzü birləşmələr oksidləşir. Bu nə deməkdir? Üzü birləşmə oksidləşir o deməkdir ki, onun içərisində elementin oksidləşmə dərəcəsi dəyişir. Baxın, gəlin bura baxaq. 3 karbonla əhatə olunmuş karbon elektron almır heç kimdən. Bircə bu hidrogendən alır. Həmin hidrogen olur müsbət 1. Karbon özdə olur mənfi 1. Fikir verirsiniz. İndi bura fikir verin. Burada, indi fikir verək bura. Yenə də 3 tərəfində karbon var. Burada yük alış-verişi yoxdur. Amma burada oksigen var. Oksigen karbonla elektron alır və bu dəfə karbon olur nə? Müsbət 1, oksigen olur
mənfi 2. Çünki birində bu hidrogenini alacaq, ona görə mənfi 2. İndi fikir verin, karbon burada dərəcəsini nədən nəyə doğru dəyişir? Karbon burada dərəcəsini deməli dəyişir. Gəl özümə bir plotter alım. Karbon dərəcəsini dəyişir mənfi 1-dən, fikir verin, müsbət 1-ə. Bu nə deməkdir? Oksidləşmə deməkdir. Elektron itib, fikir verin, minus 1 elektron. Fikir verdinizmi? Elektron itdiyi üçün bu proses aydın məsələ ki, nədir? Oksidləşmə prosesidir. Oksidləşmə prosesi mini şəkildə, yəni atom üzərində baş verir və bu bütün molekula təsir edir. Ona görə də biz deyirik, bu molekul, ümumiyyətlə hamısına aid edirik, oksidləşdi və ya oksidləşərək bu molekula çevrildi. Yəni bunun da kökü əslində buradan gəlirdi. Növbəti slayd yoxdur. Nə edəcəyinizi bilirsiniz. Aşağıda quiz var. Özünüzü, biliyinizi orada yoxlaya bilərsiniz. Diqqətiniz üçün təşəkkür edirəm. Gələn görüşlərə qədər sağ olun.